Bakının Xəzər rayonunda 1989-cu il təvəllüdlü Aslan həyat yoldaşı Aynurəyə xəsarət yetirib. Hadisə 21 avqust 2023-cü ildə saat 19:00-da rayonun Binə qəsəbəsi Ümid Yeriş uşaq evinin qarşısında baş verib. Aslan orada arvadı Aynurə ilə aralarında Aləm münaqişəsi zəminində mübahisə baş verib. Mübahisə zamanı Anürənin ayağına təpiklə qəsdən bir dəfə vuraraq ona xəsarətlər yetirib. Hadisəni törədən Aslanın barəsində Cinayət Məcəlləsinin 128 qəsdən sağlamlığa xəsarət yetirmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Aslan ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilməyib. O bildirib ki, 2013-cü ildə Aynurə ilə qeyri-rəsmi ailə həyatı qurub. 2017-ci ildə isə rəsmi nikaha daxil olmuşuq. Bu evlilikdən 3 az yaşlı uşağımız var. Yaşadığımız müddət ərzində dəfələrlə aramızda qısqanclıq zəminində münaqişələrimiz olub. Aynurənin işləməyini istəmirəm. Ondan işdən çıxmağını dəfələrlə tələb etmişəm. Lakin o buna razılıq verməyib və sözümə qulaq asmadığı üçün təxminən bir il bundan əvvəl onu döymüşəm, evdən qovmuşam. İmkansızlıqdan uşaqları Ümid Yeri uşaq evində yaşayırlar. Mən ara sıra gedərək onlara baş çəkirəm deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, avqustun 21-də saat 19:00-da arvadı ilə barışmaq üçün Ümid Yeri uşaq evinin qarşısına gəlib. Lakin orada olarkən aramızda səbəbsiz yerə mübahisə baş verdi. Mübahisə zamanı Aynurə məni söyüb təhqir etdiyi üçün təpiklə bir dəfə onun ayağına qəsdən vuraraq bədən xəsarəti yetirdim. Aramızda baş verən münaqişə bir neçə dəqiqə davam etdi. Həmin vaxt yanımızda heç kim olmayıb. İlk dəfə törətdiyim bu əməli etiraf edirəm. Lakin özümü təqsirli bilmirəm. Aramızda barışıq yoxdur. Himayəmdə 3 az yaşlı uşağım var. Bunun nəzərə alınaraq barəmdə ədalətli qərar çıxarılmasını xahiş edirəm deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkmiş Aynurənin sözlərinə görə yaşadıkları müddət ərzində dəfələrlə aralarında qısqanclıq zəmində münaqişələr olub. Aslan təxminən bir ildir ki, ailə münaqişəsi zəmində məni döyür və təhqir edir. Mən də bundan bezdiyim üçün onun yaşadığı evdən çıxaraq hazırda Binə qəsəbəsində yerləşən yataqxanada yaşayıram. Uşaqlarım isə Binə qəsəbəsində yerləşən Ümid Yeri uşaq evində qalırlar. Mən hər gün gedib uşaqlarıma baş çəkirəm deyə Aynurə ifadəsində göstərib. Zərər çəkmiş qeyd edib ki, avqustun 21-də saat 19:00-da Ümid Yeri uşaq evinin həyətində olan zaman Aslan oraya gəlib və onunla işlədiyi üçün münaqişə yaratmağa başlayıb. Münaqişə zamanı təpiklə qəsdən ayaq nahiyəmə bir dəfə vuraraq xəsarət yetirdi. Aslan ilə barışmamışam, ondan şikayətçiyəm. Törətdiyi əməlinə görə Aslanın müvafiq cəza verilməsini xahiş edirəm deyə zərər çəkmiş ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Xəzər rayon məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Aslan 6 ay müddətə azadlığın məhdudlaşdırılması cəzasına məhkum edilib. Təqsirləndirilən şəxsə yaşadığı ünvanı gecə saat 24:00-dan səhər saat 07:00-ədək tərk etməmək, elektron nəzarət vasitəsini gəzdirmək, həmin vasitəni işlək vəziyyətdə saxlanılması üçün ona xidmət etmək, Bakı şəhəri ərazisini tərk etməmək, məhkəmə qərarı olmadan yaşayış yerini dəyişdirməmək, cəzanın icrasına nəzarət edən orqanı iş və ya təhsil yerini dəyişdirilməsi barədə əvvəlcədən məlumatlandırmaq vəzifələrini yerinə yetirməsi tapşırılıb.
təqsirləndirilən şəxsin üzərinə kütləvi tədbirlərdə iştirak etməmək vəzifəsi qoyulub. Hökmün icrasına nəzarət təqsirləndirilən şəxsin yaşayış yeri üzrə Bakı Şəhər Probasiya İdarəsinə həvalə edilib.